Bismillahirrahmanirrahim. Assalamu alaykum, hurmatli televizor ko'ruvchilar. Istiqlol kundalik xabarlar programmamizni ko'rishinglarni qizg'in qarshi olamiz. Men Abdulloh Yalqin. Programmamizda vatanimiz Sharq Turkiston va dunyo kun tartibida bo'lib o'tgan eng muhim xabarlarni huzuringizga sunish qilishimiz. Qanamiz diqqatlar ekranimiz bo'lsin. Amazon shirkati Xitoyning tashviqot organlari bilan hamkorlashgan. Reuters agentligi 17 dekabr alohida xabar e'lon qilib, Amazon shirkatining Xitoyni ranjitmaslik uchun Xitoy tashviqot organlari bilan hamkorlashganligini oshkorladi. Mazkur xabar shirkatining bir ichki hujjati hamda 20 dan ortiq xabardor shaxsni ziyorat qilish asosida yozilgan bo'lib, xabarda qayd qilinishicha, 2 yil burun dunyodagi eng cho'ng mol sotuvchi shirkati Amazonning Xitoycha turbiktida Xi Jinpingning maqolalar to'plami sotilishga boshlagan. Xitoy doiralari mazkur kitobga hech qanday kishini inkas yozg'uzmaslik va nomer qo'ymaslikni talab qilgan. Xabardor shaxslarning aytishicha, Xitoy rejimi Xi Jinpingning kitobiga salbiy inkas tushishiga va 5 yulduzdan tuman baho berilishiga chidamaydigan bo'lib, bu sababli Amazon shirkatidan inkas yozish va baholashni cheklab o'tishni talab qilgan. Natijada Amazon shirkati Xitoy rejimining talabiga bo'ysunib, bu iqtidorni cheklayotgan va inkas rayonini taqiyotgan. Xitoyning borgan sari kuchayotgan kontrol siyosati xalqaro shirkatlarga bosh qatinchiligi ilib kelayotgan bo'lib, Xitoydagi mavjudligi borgan sari qiyinga to'xtagan. Oldingi oyning 5-ida Yahoo shirkati Xitoyda kunsiri eg'irlashayotgan savdo va qonun muhiti sababli Xitoydagi mulozimatlarni to'xtatganligini bildirgan edi. Uningdan bir necha hafta ilgari Microsoft shirkati Xitoydagi mulozimatni to'xtatganligini, Xitoyning talabi bo'yicha mulozimatlarni yiriklashtirishning amaliyotda Xitoyning to'rsupsiga qaratgan kontrol talabiga bo'ysunish hisoblanganligini bildirgan edi. Uyg'ur majburiy amgikini cheklashda yana bir qadam bosildi. Amerika Kengash Palatasi Uyg'ur majburiy amgikini cheklash qonun loyihasini birdek ovoz bilan ma'qullab, bu haqda uzunga so'zilgan muzokaralarini oxirlashtirdi. Amerika ovozining bu haqdagi xabarida bildirilishicha, Uyg'ur majburiy amgikini cheklash qonun loyihasi 16 dekabr Kengash Palatasidagi ikki partiyaga tabe parlament a'zolarining birdek ma'qulligidan o'tgan. Mazkur nusxadagi qonun loyihasi mushu haftaning 5-ida avom palatasidan ma'qullangan bo'lib, keyingi bosqichda prezident Baydenning imzosi uchun Oqsaroyga yo'llandigan. Qonun loyihasiga asosan, majburiy amgak mahsuloti emasligi haqida Amerika doiralarining tasdiqidan o'tganligidan sirt, Sharqiy Turkistonda ishlab chiqarilgan barliq mahsulotlar majburiy amgak mahsuloti deb qaralgan va import qilish man'i qilinadigan. Mazkur qonun loyihasi haqidagi munozara 2 yilga yaqin davomlashgan bo'lib, hozirgacha Amerikaning har ikki palatasi ayrim-ayrim holda o'z nusxasidagi Uyg'ur majburiy amgakini cheklash qonun loyihasini ma'qullagan. Ammo ikki nusxada farq bo'lgachqa, birlikka kelgan nusxasini tayyorlash va har ikki palatada ma'qullash kerak bo'lgan. Amerika avom palatasi 14 dekabr mazkur qonun loyihasining oxirgi massajqa nusxasini birdek ovoz bilan ma'qullagan bo'lib, Kengash palatasi 2 kundan keyin tez sur'at bilan bu qonun loyihasini ovozga qo'yib ma'qullagan. Mazkur qonun loyihasiga asosan Sharqiy Turkistonda ishlab chiqarilgan mahsulotlarni import qilish cheklangandan sirt, davlat bexatarlik idorasidan Xitoy rejimining Sharqiy Turkistondagi Uyg'ur qatorliq millatlarni bostirish jinoyatiga yordamlashgan Xitoy organlarining tizimligini turg'izish talab qilindi ekan. Oqsaroymo Sharqiy Turkistondagi inson haqlari dafsanchiligi masalasida palata a'zolarining o'rtaq fikriga ega ekanligini, hukumatning mazkur qonun loyihasining rasmiy ijro qilinishi uchun texnikalik yordam bilan ta'minlab kelayotganligini ta'kidlagan. Xitoyning Sharqiy Turkiston paxtasiga tayinishi tixmo kuchaymoqda. Xitoy rejimining Sharqiy Turkistondagi majburiy amgakka silish jinoyati sababli xalqaroliq bisim borgan sari kuchayotgan bo'lsa-mu, Sharqiy Turkiston yanada Xitoyning eng asosli paxta manbasi bo'lmoqda. Xitoyning Sharqiy Turkistondagi tashviqot organi Tangiritao to'rining xabarida bildirilishicha, bu yil Sharqiy Turkistonning paxta hosili jami 5 million 129 ming tonna bo'lib, Xitoy kontrolidagi paxta hosilining 90%iga yaqinni egilgan. Sharqiy Turkistonning paxta hosili uda 4 yil 5 million tonnadan yuqori holatni saqlagan bo'lib, Xitoy bo'yicha egilgan nisbati uda 5 yil 80%dan oshgan. Xabarda aytilishicha, Xitoy doiralari paxta ishlab chiqarishni ko'p usul beradigan nohiya shaharlarga nuqtalik markazlashtirgan bo'lib, paxta sortini birlikka keltirishga kuchigan. Butun Sharqiy Turkiston bo'yicha kevaz terilg'i ko'lami 2 million 500 ming gektardan ishib, bultirqa o'xshash mezgildagidan 4200 gektar ko'paygan. Xabarda yana Xitoyning ta'minlash zinjiri va ishlab chiqarish ko'lamini kengaytganligi tilga olinganidan sirt, paxtani mashinada yig'ilish degan ibora alohida ta'kidlangan. Shundoqla yaqindan beri davomli kengaytilayotgan yezi egiligini kooperativlashtirish siyosati maqtalgan.
Sharqiy Turkiston paxtasi Xitoy asoslig tayinlangan paxta manbasi bo'libli qolmay, butun dunyodagi paxta ta'minlash zinjirining 20% egilmoqda. Xitoyning Sharqiy Turkistondagi majburiy amgaka silih jinoyati xalqaro jamiyatda kun tartibga kelgandan keyin Amerika boshchiligidagi bir qism davlatlar Xitoyga jazo yurgizgandan sirt HM qatorliq bir qism donli shirkatlar Sharqiy Turkistonning paxtasini ishlatmaydiganligini bildirgan. Xitoyma buningga qarshi to'liq o'chilish tadbirlarini qo'llangan. Navbatda Nike qatorliq kiyim-kechak shirkatlari Sharqiy Turkistondagi majburiy amgak bilan yig'ilingan paxta materialini ishlatish va tanqidga uchirmoqda. Xitoy bo'lsa Sharqiy Turkistonda majburiy amgak yo'qligini Paxtalarının pütülləy maşini bilən yığılındıqalıqını dava qılmaqda. NATO-Ukrayna məsələsi tuğursuda Rusiyanı agahlandırdı. Şimali Atlantik Əhdi Təşkilatı Kengişi Ukrayna və onun ətrafıdakı vəziyyət tuğursuda bayanat elan qıldı. Türkiyə Avazı Radiosunun xəbirdə bildirilikcə, Şimali Atlantik Əhdi Təşkilatı Rusiyanın Ukraynağa qartılığan yeni təcavüzçülüğünün bədilinin eğir bulduqalıqını. Əgər Rusiya ciddiçilikini pəsəysə, NATO işənçinə aşırış tədbirləri üstüdə izdinişkə təyər ikəlikini oturğa qoyğan. NATO-nun qarar çıxırış orqini Şimali Atlantik Kengişi, Ukrayna və onun ətrafıdakı vəziyyət haqqında elan qılğan bayanatda, Rusiyanın Ukrayna çigrasıdakı hərbi hərəkətlərinin küçlük əndişə qılınıvatqalıqıqa işarət qılınğan və biz Rusiyanı dərhal ciddi vəziyyətini pəskoyğa düşürüb, diplomatik yol tutuşqa və hərbi fəaliyyətlərinin uçuq aşkara buluşuqa alaqadar xalqara vədlərgə əməl qılışqa çağırımız deyilgən. Bayanatda NATO-nun növbətki vəziyyətdən ittifaqının bexatərlikigə körsüdüğən təsirini əstaydil mühakimə qılıvatqanlığı, bexatərlik mühitinin buzulışığa kəskin cavab qaytarılğanlığı təkidlənib, Ukraynağa tıxımı aşırıb qılınğan hər qanday təcavüzçülüğün qiyin aqibətləri və ağır bədəlləri buludu deyilgən. Bayanatda NATO-nun Ukraynanın zimin bütünlüyü və iqli hüququnu qollaydığanlığı qayta təkidlənğan və Rusiyanın Ukraynadakı əskərlərini çəkindirüşi tələb qılınğan. Dünya Səhiyyə Təşkilatı yuqumunun 2022-ci ildə axırlaşdığanlığını ilgiri sürdü. Dünya Səhiyyə Təşkilatının Xitay Virusi Texnika Heyət Başlığı Maria Van Kerkhov 2022-ci ildə yuqumunun axırlaşdığanlığından intayin ümidvar ikənliyini bildirdi. Dünya Səhiyyə Təşkilatının Wuhan Virusi Texnika Heyət Başlığı Maria Van Kerkhov Omikron nusxası tuğrusidiki suallarga cavab berib, 2022-ci ilinin Xitay virusunun yuqulaş yili bulduğanlığına intayin ümidvar ikənliyini bildirgen. O Omikron nusxasının oxşumağan nüfuslarga qandaq tarqalğanlığı, virusqa münasibətlik vaqealarda variantqa qarşı qandaq oxşumağan immunitet sistemisi körelgenliki qatarlıq məsələlərini burınqı nusxalarga silishtirib tadqiq qılğanlığını qeyd qılğan. O yuqumnun təsirini ölüm sanını və doktorxanada yetib davalanış nisbətini tövəldiş üçün qollarda köpligən imkaniyyətlərin barlığını əskertgan. Yevropa kisəliklərinin aldın iliş və kontrol qılış mərkizi Xitay virusunun omikron nusxısının 2022-ci ilinin dəsləbki 2 iyidə Yevropa qıtəsində ən xətərlik virus bulduqalıqının mölçəlini vatqalıqını elan qılğan. Məzkur mərkəzinin dokulatıda omikron nusxısının kəlgüsü bir qancı ay içində Yevropa dövlətlərində intayin tez sarqılışı mümkünlükə bildirilgən. Dünya Səhiyyə Təşkilatının baş əməldarı Tedros omikron nusxısının hazırqıca 77 dövlətdə bayqalğanlığını Əməliyyətdə bu sanın tıxımı köp buluşu mümkünlükini etqan. Amerika Xitayğa yeni baş elçi təyinlədi. Amerika Kengiş Palatası Prezident Joe Biden'nin diplomat Nicholas Burnes'ni Beijing baş elçilərgə təyinləş qərarnaməsini təsdiqlədi. Türkiyə Avaz Radiosunun xəbərdə bildirilikcə, Prezident Biden bu yıl 21 avqust Burnes'nin Amerikanın Beijing'da turuşluq baş elçilikigə namzat körsətkən bulub, bu həftə Kengiş Palatasıda ötküzülgən avazğa quyuşda Burnes'nin namzatlıqı yuqarı avaz bilən qobul qılınğan. Burnes ilgiri Amerikanın Şimali Atlantik Əhdi Təşkilatıda turuşluq daimi vəkili süpütüdə vəzifə ötügən bulub, 2005-2008-ci illəri Taşqı İşlər Ministerliği məsələcisi bolğan idi. Təcrübəlik diplomat Burnes'nin Beijing baş elçisi süpütüdə vəzifəgə təyinlənganlığı İlgirki yıllarda Beijing'da xizmet kılgan baş elçilerge okşumaydıgan bir şahısının baş elçilike tayinlenişi tariqisi de analiz kılınmaqta. Amerika İslam düşmanlığına karşı küreş kanun lahiyesini tasdiqladı. Amerika Avam Palatası Taşqı İşlər Ministerliği qarmaqıda dünya miqyasında İslam düşmanlığına karşı küreş üçün bir organ tesis kılınışı və bunun üçün alayda vəkil təyinləşi məzmun qılınğan qanun lahiyyəsini təsdiqlədi. Amerika Avam Palatasının tüncə hicablıq musulman ayal əzası İlhan Ömər sunuğan Xəliqara İslam düşməlikiyə qarşı küreç qanunu qanun lahiyyəsi Avam Palatası Umumi Kengişidə 212-gə qarşı 219 avaz bilən maqullanğan. İlhan Ömər məzkur qanun lahiyyəsi avazğa qoyuluşu harpısıda sözügən bayanatda pəqət siyasi kün tərtiblərgə maz kildiqallıqı üçünlə biznin irıq,
etnik, cins yoki dini toplarga ayırıp bölünüp ketişimizni körüşni xalaydigan kişiler bar. Amma Amerika xalqı buluş süptimiz bilen her xil mutaassibliklerge karşı itbaqlaşışımız kerek dep qarayman degen. Bu kanun lahiyesi yakın kelgüsüde Kengaş Palatası Umumi Meclisi'de avazga koyulduğun bulup, bu yardımı kubul kılıngan takdirde Amerika Prezidenti Joe Biden'dan tasdikiga sunuldigen. Aksaray aldınkı küllerde ilan kılıngan bayanatımı Biden'dan bu kanun lahiyesini kollavatkallıkı bildirilgen idi. Hürmetli televizyon görüşler, şuna kalıp bugün haberlerimiz müşahede ahırlaştı. İnşallah etki programımızı görüşeceğiz. Sizlerine Cenab-ı Allah'a tavşırımız. Şuna kalıp program ahırda ekran arası kibarlı hizmet taşırmağa köptün köp rahmet eytemen. Esselamu aleyküm ve rahmetullahi teala ve berekatuhu.